Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin keçmiş sədri Vasif Talıbov və oğlu Seymur Talıbov ümumilli liderin büstünü ziyaret edib. Manşet Azın əldə etdiyi məlumata görə Talıbovlar ümumilli lider Heydər Əliyevin Naxçıvan şəhərində yerləşən büstünü ziyaret edib. Həmin fotonu təqdim edirik.